Gürcüstanın Marneylo rayonunda maraqlı hadisə yaşanıb. Belə ki, rayonda yerləşən cücə fermasının müdürü cücələrin yumurtadan çıxmadığını görüb, vaxtı ötdüyünü düşünərək onları şəhər zibilliyinə atıb. Orada günəş şüaları altında qalan yumurtalardan minlərlə cücələr çıxıb. Nəticədə isə hamının marağına səbəb olacaq görüntülər yaranıb. Ha, geri basacaksın ha. Tut da oldukça. Lan çekin mi bu ne de? Ne var? Vay yarab. Doldu hele tut doldu. Tut doldu. Adama bir 100 tane para. Karofkan at, şıkın at. Lan bu çıkan atta duracaklar. Vay da.